5. İslam Həmirəliyi oyunlarında iştirak edəcək Azərbaycan nümayəndə heyətinin ilk iclası olub. Məşqçi, idmançı və digər şəxslərin iştirak etdiyi toplantıda ilkin tanışlıq olub. Nümayəndə heyətinin rəhbəri Elnur Məmmədov komandalarımızın yerləşməsi və yarışlarda iştirak üçün hər bir şəraitin yaradıldığını bildirib. Qeyd edək ki, burada qarşı çıxa biləcək istənilən məsələnin vaxtında həlli üçün Gənclər və İdman Nazirliyi nümayəndələrindən ibarət işçi qrup fasiləsiz fəaliyyət göstərir.